Şəmkir rayonunda bıçaqlanma hadisəsi baş verib. RTV APA-ya istinadən xəbər verir ki, hadisə rayonun Abbaslı kəndində qeydə alınıb. Belə ki, 7-ci sinif şagirdi olan 2010-cu il təvəllüdlü Qasımov bıçaq xəsarəti ilə Şəmkir rayon mərkəzi xəstəxanasına çatdırılıb. Məktəbli daha sonra Gəncədə yerləşən xəstəxanalardan birinə aparılıb. Yaralının yaxınlarının dediyinə görə hadisə Qasımov məktəbdən qayıdan zaman baş verib. Onu tanımadığı şəxs bıçaqlayıb. Faktla bağlı araşdırma aparılır.